müharibənin tam bitməsi üçün, Azərbaycanın tam qələbə çalması üçün, qələbə dedikdə yani bütöv ərazi bütövlüyünü təmin etməsi üçün, Rus ordusunun Azərbaycan torpaqlarından çıxması üçün və ermənilərin də Azərbaycan vətəndaşlığını qəbul edib Azərbaycanda yaşaması üçün ən birinci növbədə İlham Əliyev öz ailə üzvlərini, əskərliyə yaşı çatanları, yəni oğlu Heydər Əliyevi və bütün məmurlar öz övladlarını orduya yığmalıdır və birbaşa cəbhə bölgəsinə. Bunun hamısı olunduqda birbaşa cəbhə bölgəsində məmur övladları, məmurlar, yəni müharibə edəcək halda olan məmurlar, yaşları yetərincə olan məmurlar ora yığışsalar, Laçın koridoruna, Qarabağın Ermənistanla sərhəddinə, onda görəcəksiniz ki, müharibə şübhələdi, bitdi, heç bir güllə də atılmadı. Nə qədər ki, kasıb övladları öldürüləcək, əskər olacaq, müharibəyə gedəcək və onda görəcəksiniz ki, Azərbaycanda müharibə bitməyəcək, İlham Əliyev hakimiyyəti tükənməyəcək, bunun sonu olmayacaq. Sonun olması üçün İlham Əliyev öz oğlu Heydər Əliyevi cəbhə bölgəsinə göndərməlidir, sərhəddə dikməlidir və bunu o etdikdə bütün məmurlardan da eyni şeyi tələb edəcək və onda görəcəksiniz ki, müharibəyə də ehtiyac yoxdur, ərazi bütövlüyü də tam təmin olunub, Rus ordusu da çəkib çıxıb gedib və salam, üşüd, tamam.